Herkese salam. Trigin de Septem kanalında God of War seriyasına devam edirsiniz. Kofi içməkdən səsim tutulub, artıq boğazım tutulub. Neysə, Trigin de Septem kanalında God of War seriyasına baxmağa devam edirsiniz. Bəli, mən ekranda gördüyünüz Kratosla bu dəqiqə ağacı qırmağa çalışıram. Yanımızdakı Ruslar demiş Pizduk Atrey və devam edirik öz səyahətimizə. Xatırladım ki, Fenrir rəhmətə getdi. Atrey ayıya dönmüşdü. Uşağın ayıya dönüşməyini danışacaq. Deyir, hə danışacaq. Deyir, vaxtı deyil. Koruyucu ruhla nə olub onu öyrənmək lazımdır. Nə olubdu? Bozmuşsan. İndi mən günahlandırırsan. Deyir, yox, sən günahlandırmıram. Amma səsin elə gəldi ki, günahlandırırsan. Nəsə deyir, ayı oldun, ruhunu dağıtdın zat. Ona görə də vəhşilər gəlir bizim evə. Yoldaş okları nə? Yoldaşına saldır komutu vermək için 4 bucaq düyməsinə bas. Bu yeni bir şeydir ha deyim sizə. Yoxsa yox. Oklar ekstra sersemletmə sağlar. Təkrar dolmaları zaman alır. Kalan ok sayısı ekranın sağ alt köşəsində görsənir. Qəşək. Güllələ amıq. Davay. Yadıma çıxdı. Nista. Traktorista. Dən. Hop. Все, bu qədər. Çək. Burası bu kime hücum eləyir? Hə. Hop, mən də ata bilirəm. Bax, mən də ata bilirəm. Hop. Hop, hop, hop. Bundan nəsə yeni bir şey daha deymişsiniz. Aa, Atreus ayrı xal gəlir. Kratos ayrı. Hə, uşaq. Nəsə, heyvanlara dönüşməkdən və fərqli bir dil danışmaqdan başqa nəsə yeni bir şeyim var. No, I didn't. But I saw light. I don't know what you're talking about. Aha. Check your thimble winter, perhaps. Seen my share. Neyse, deyir, bəs Fenrir öləndə deyir, büyü yaptın axı. Deyir, nətər yani, nə büyüsü? Deyir, axı, gördüm. Deyir, yox, deyir, işinə yox, nə danışsan. Fenrir də, şey də, Mimir də deyir ki, ola bilər Fimbul Winter'ın temalarından biridir də, vopşim. Biz bu sandığı açmamışdıq, açmamışdıq, yox. Yazıq uşaqdan narahat olurlar ki, deyirlər ki, bəlkə başqa bir yeni bacarığım var, bizim xəbərimiz yoxdur. Heyvan dönüşmək zat, başqa dildə danışmaq. Burada düşmüşdü ya, hə. Burada düşmüşdü. Haa, indi yadıma düşdü hardayıq. Bu qanlar nədir? Sənin qanın. Cidden mi? Ya da ki, peşində sürüdüyün ayının qanı. Deyə bilmərəm ki, rahatladım. Yəni, yeni şey, ya belə qan, ya elə. Gəl, amıq. Bəsdir. Bəsdir baxdın qana. Gəl. Normal, minə ol, mən oya durquzmalıyam burada. Amıq, nağarım. Nəsəsən? Qayıtmalıyıq, evə qayıtmalıyıq, elə deyil. Gözlə, Kratos, Kratosun başının üstündə nəsə var. Spartalı öfkəsi. Hə, bu açıldı. Bu deyəsən biraz köhnə God of War oyun seriyasındakı stili oxşayır biraz. Elə bil onunla müasir stilin qarışığı bir şey. Aha. Atrey arxamızda olmalıdır. Gəlirmi? Bu. Nə arayacaq? Şapalaq vuracaq, ağacı özü utanıb düşəcək. Ha, büyü eləyirik. Asya. Asya. Nə arayacaq indi ağacı? Qırır, təzdən əkir, büyü eləyir. Aha, nə sangırır. Ayda ayı balaları. Ayda. Ayı balaları fikir verir anasını. Elə bir niyyətim yox idi deyir. Niyyətin mənası yoxdur. Nəticələr önəmlidir. Ayda. Anasını öldürdük. Nə eləyə bilərik? Heç bir şey. Su axar çuxurunu tapar. Ayıya bax, borcudur.
Bu anasını öldürmüş de borcu olacak. Qaçdılar getdilər. Ayda belə bir niyetimiz yok idi. No, her şeyde bir kədərli moment ola bilər yani. Grafikler deyim sizsə cool'dur da, çok mühteşemdir. Keçen bölümden biraz grafikleri, grafik ayarlarını değişmişim. Ne mənə də grafik ayarları görüntünün biraz daha canlı elədim deyəsən görüntünün belə deyib. Bir 2-3 faiz çox yox. Ha, kim dangıran? Gəl amıq, gəl. Gəl. Oha, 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 tökülüşdüz, nə oldu? Hop, getdi. Xoşuma gəlir bunları belə yarıya bölmək. Ben nə olur? Bana mən də atıram. Nista, Nista bunun oxlarıdır. Hop, hop, hop. Sadəcə yaddan çıxarmayasan ki, nələri bacarsan, vaxtında vurasan. Gördün? Bir dən belə. Qəşək. Davam eləyək. Mən sizə söz verirəm ki, öyrəşəcəm normal döyüşməyə. Sadəcə biraz vaxt lazımdır və praktika. Wow. Xeyli çoxdular ha. Bütün gecə belə idi. Mən elə bilirdim ki, onlar gəlməyəcək bu şeyi fix eləyən, düzələndən sonra ağacı. They say Fimbulwinter affects all realms, lad. Okay, but how could things be any worse than here? Aha, deyir ki Fimbulwinter bütün diyarları eyni etkiləyir. Məsə git də nə olar? Vaxtıdır sən can klaviaturun altında oturmağın git. Yoxsa sən o bir otaqda bağlayacağım, git. Məcbur. Git. Yuxarı vahşi orman. Yuxarı vahşi ormandayıq və qayıtdıq evimizə. Hey Svana, korkursan. Sen ürəklisən. Çok cəsursan. Aferin sənə. Aa, yaxşı da araları. Heç şaşırmadım. Bu yani de heyvanlara dönüşə bilər. Məncə heyvanlarla yaxşı. Speki. Yaxşısan. Biraz deyir, ildırım çaxır. Aa, qəşək qız. İkisi de dişidir. Ne çok sevimlidir, fikir verin. Ay Allah, görün ne geçeydi ikisi de. Fenrir de zor idi, bunu heyif rahmete getdi. Buradan sonra ne? Dən Kratos'un alnının üstünde, ne ayrım bunu mən? Aa, birinci səviyyə, ikinci səviyyə. Deməli başa düşdük, Kratos'la Atrey ikisi de ayrı-ayrı qalxır səviyyəsi, fikir verin. Əvvəlki oyunlarda ortaq pul var idi. Pula xərcləyirdik. İndi fikir verin, tepe var. Kratos'un tepesi, bir de ki Atreus'un. Yəqin ki xallardır, ama tepe türkçe bilmirəm nə deməkdir, nəyin açılışı ola bilər. İngilis dilində olsaydı deyərdim, hə. Buradan hara gedirik? Atreus! Kravatına! Yaxşı efendim. Deski vremə qutardı Atrey! Getdi evə. Və mənə elə gəlir ki, torun gəldiyi səhnədir. Mənə elə gəlir. Axşam deyir, yaman belə Dvijeniya baş verdi ha. Biraz eski, əvvəlki günlərin dadı gəldi ağzıma. Deyir, sən bizə çoxdan qatılmırdın. Nəsə. Ha, deyir heç yatmırsansa necə yorğun ola nəsə yorğun olmaya bilərsən, o da deyir bu başqa cür yorğunluqdur. Nəsə böyle bir şeydi ya da mən səhv tərcümə elədim. Nəsə deyir əvvəlki günləri xatırladım deyir. Yadındadır deyir. İndi deyir üçümüz tərk edilmiş bir meşədə tanrılardan gizlənirik. Yaxşı dincəlməlisiniz qardaşlar. Gecənin xeyrindən səhərin şəri yaxşıdır. Gündüzün şəri nəsə böyle bir şeydir. Of asam şeydir de, vay yatdıq. Mənə elə gəlir ki tor buralarda gələcək, çünki ildırım çaxır. Hə, düz tapdım. O nə idi? Yayını al. Tor gəldi. Dümbələklə dalaşmaq vaxtıdır. İkinci bölümdən Dvijeniya. İkinci bölümdən action. Topuş geldi onun karnına da bak.
Deyilənə görə Thor bir oturuşa neçə dənə qoyun yirmiş. Əfsanəyə görə. Sən kimsən? Balta Mjölnir. Hoppa. Girə bilərəm. Şərabım var. Sənlə söhbətimiz olmaz. Əmin ol, danışacaq çox şeyimiz var. Deyinir Kratos. Ha, gizləndi. Həh, Mimiri deyir götür yəqin. Hə, gəl. Uyda, nə boydadır bu? Bu nə bu boydadır la? Başı zadı yine boydadır, dümbələyi nə boydadır? Baxışa zada bax. Çaxır içməyə gəlib bu, alkaş. Aha. O da 100% Muninlə Hunindir, orijinin şeyləri, qarğaları. Aa, zor evdir. Hə, göstər ki, otur. Aha, otursa stol yarılar ya oradan. Yazıq uşaq bilmir nə qarşısan. Gözlərə baxın. Thor'un, Odin'in gözləridir. Bu, bunun silahı. Ha, yəni silahları qoy ortaya da, yəni dalaşmırıq. Mən dedim dalaşacaq ilk bölümdən. Dadas ikinci bölümdən. Ha, uşaq bilir qulluq eləmək nədir. Siz də siz, siz. Əlini görün, əli bizim sıfatımız boyda deyil. Hə. Nə danışacaq? Yo, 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 uşaq olmaz, uşaq olmaz. Uşaq hələ uşaqdır. Töhməmişdən əvvəl deyərdim də. Niyə gəldin? Sadəcə nəzakət göstərirəm, deyir. Ha, Odin'in şeyləri, gözləri. Ya, yox. Sakin və ağlı başında olan adam oxşuyursun. Sakin və eləsən mi? Sakin və ağlı başında biri olan mısan? Lazım olan zaman, hə. Məncə bu elə həmən zamandır. Lazım, həmən lazımlı moment, hə. Hə, kim gəldi? Kim döydü qapını yenə? Nasıl görüm kimdir? Demək ki, Odin gəldi. Sən öl, Odin də gəldi. Ah, tatuları qarğalar imiş. Bir gözdə yoxdur. Sən bilirsən kiməm. Back before winter set in, there were some... Qış başlamamışdan əvvəl deyər, aramızda səfanlaşılmalar baş verdi qışdan əvvəl. Deyir, düzdür, pis olduq, amma artıq bir-birimizi tanıyırıq da azdan çoxdan. Onun oğullarını elədiklərin müdafiə idi. Esir ölmək üçün yaşar. Yalan danışmağın mənası da yoxdur, bir işə yaramırdılar. Amma Baldur, o da elə idi mi? Mənim yaxın adamım idi o opşan qısaca. Düzdür, başı xarab idi. Amma sənin sayəndə indi yoxdur. Başa düşsən, eşitsən mənə. Yəni deyirəm ki, borçlusan. Daha heç əyləncən qalmayıb, deyir. Nə istəyirsən? İkincisini də işləyir, buna bax. Alkaşdılar, ikisi də atabala. Sülhə nə deyirsən? Ciddisiz, hə?
Strike, the esteemed, retired god of war. How about we just don't kill each other? How about you stay home, kick up your feet, seek no quarrel with me. Neyse, deyirsən mənlə dalaşmırsan, mən də səninlə dalaşmıram. Necədir? Məncə bir savaş tanrısı pensiya çıxmış. That one has to stop his search for Tyr. Otursaq deyir, sürh bağlaya bilərik. Həmən uşaq da deyir, amma Tyr-i axtarmağa başın bıraxsın. O öldü, eşitdin? Tyr-i axtarır bu. Bu qədər. Ödəşdik, ödəşəcək. Həmən o məhkum da sizdə qalsın. Mimiri deyir. Mimiri gizlətmişdik. Hə, eşitdin. Bilirəm buralarda bir yerdəsən. Dilbaz. Pox. Ağzından çıxana niyə inanaq ki? Sözün, hansı sözünü tutun ki, bunu da tutasan? Bəli, təbii ki, əvvəl kəmşi mən suçluyur. Aha, indi deyir inanmayın da, mimir qısaca deyir inanmayın. Qar ağdı desə inanmayın. Görüm, sən eyni şey istəyirik, sülh. Yaxşı, gəl belə bir təklif deyim, sağ güvənəsən. Aha, öz köhnə arvadımdan həll eləyəcəm sənin borcunu. Sənin arxandan Freya'nı çəkəcəm. Oğlun güvəndə olacaq. İstədiyin bu deyil mi, ha? Nə deyirsən? Nəsə inanmağım gəlmir amma. Yəni, biz də istədiyimiz o deyilmi, yəni? Uşaq Tyr-i axtarırmış gizdin-gizdin. No. Hayır. Niyə? Niyə hayır? Don't take all day. Çox gec qalma. Dava başlayır burada. Əyləncə zamanı. Deyə mən başa düşmədim. Sülh təklif elədim. Bu anı gözləyirdim. Sən buralı deyilsən. Bizdə qan parası deyilən bir ənənə var. Ailəmdən aldığın qarşılıq olaraq mən də səndən bir parça alacam. Deməkdir. Sən seç. Hə, yəni elə bir haramsa qopartmaq istəyir elə. Oha, bura haradır? Məbəddi nədir? Bu baldır içindir. Hə, eşitdiyim o... adını eşitdiyim... Ay da, səhv olsun deyim mənə. Hə, de görəm nətə döyüş tanrısısan. Hə, sən o qardaşından döyüş axtarmadım, özü gəldim. Hə, fərqi yoxdur deyir. Aha. Hop, hop, nə qışı şapalaq deyir. Hop, hop. Bunun yumruğuna zədə bax. Ay da, qaçıdım birini. Aha, ay da, vaxtında tutanmadım. Davay, get duf. Aa, oğullarımı deyir, vabşim, nəsə, inanmıram ki, onları itirdim. Aha. Qəşəyə, birini öldürmüşü, biri də itkin düşüb, o bizim işimiz deyil. Ya yox, ikisini öldürdü yoxsa? Balta. Sparta hayaliyyəti, keçmişimizi bilir ha. Hə, tab, göstər görüm indi. Of, nə dəydi? Nə dəydi? Va, deyir mənə bunlarla gəl, bax. Qəşək. Ay, nə pisdəydi, ala. Ay, düyməni yenə səhv saldım. Ay, Assassin's Creed-in poxuna düşmüşəm mən. Konsentrasiya olmaq da olmur, döyüşə. Oy, nə pis elədi, ala. Gözlə can götürürəm. Oha, oha amıq, dümbələk. Gördünüz nətər kəsdim orada şeyləri, heykəli. Görmürəm amıqı. Nəcə buna təsir eləmir dondurulma zat? Ha, nu, yəni də, yəni. Tanrıya nə təsir eləsin ki?
Ay yox, yenə düyməni səhv saldım. Düymələr həmişə sıfırına səhv sallam. Hop, hop. Aha. Bir dənə də mərhələ. Ox, ağzının üstündən bir dənə balta qoymadı. Epik döyüşdü amma deyim sizə. Bu Magn üçün. Sən oğulların dubdusa, yəni mənim nə günahım var? Hamısı öldü. Aa, heykəlin üçün bağışda çıxır. Şart. Babat deyil amma. Aa, pis döyüşəcəksən elə. Aha. Qəşəy. Aha. Yaxşı qaçdım deyim sizə. O şart bir dənə də dəydi. Ha, bu qaçacaq axı, qoymayacaq bizə şey eləyək. Baltasınla şey eləyəcək bizə. Baltasınla mazgə eləyəcək bizi. Aha. Öncə oğlun saldırdı. Gözəl. Nə gözəl amıq. Aha, 3 dəfəm vurur dalbadal. Başa düşdüm. Aha. Mən də ata bilirəm, bax. Aha! Amıq! Elə resk hərəkət eləmə də. Aha, bax, üçüncüsün qaçanmıram, bax. Deməli, arada bloklamaq lazımdır. Hop! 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 Nə oldu, la? Şişan... Ha, nə oldu? Deyir, oğlanlarım qurban getdi. Nəyəsə, nəyəsə, nəyəsə. Fokuslanamıram orada o yazı oxumağa. Nə pisdəydi, la. Buraya gəl, baba ol, təmiz sayfa aç. Ah, nə gözəl. O işlər öyle olmur, ha? Ha, sən mənim kimi hər şey məhv eləyirsən. Elə bir şey yoxdur ki, prosta sakit. Ata oldum, bəs salam. Nə oldu, la, öldüm? Nə oldu? Ooo, mən demədən bitməz. Bu nə idi, la, indi baş verdi? Yo, əsəl səni görməmiş gedəs deyiləm. Deyəm, biz ölmüşdü, bizi geri qaytardı. Aaa, deyər, indi zor. Nəysə, bu bizi diriltdi ki, biz dalaşaq bundan. Xoşuma gəldi Thor. Yəni, negativ şey olsa belə, karakter olsa belə, xoşuma gəldi yanaşma tərzi. Xoşuma gəldi, yox. Düzdür, biraz fokuslanmaq lazımdır döyüşə. Məncə əlindən daha yaxşısı gedər, yəni. Hop, hop, hop. Aha. Aha. Şapalağına, sən şapalağına bəhməz. Oha, oha amıq. Top boş, əsəbləşmə. Oha. Oha. Digit, digit. Bir dənə də. Tut boğazından bir dənə yumruq. Epikdir deyim, asistə döyüşdə. Uy, dana. Yağ kimi dəyirik. Yağ niyə dəysin? Bu mod üçün. Hoppa. Ölümdə belə sona qoyursan o. Nə deyirsən, amıq? Modi sənin qorxuna görə bizim arxamızda düşdü. Sən açdığın yaralara görə öldü. Ha, eldim. Örnək atalarıq deyir, hə? Hoppa, bu nə dala? Tanıdıq gəldi deyir bu. Nə? Boş ver. Nə tanıdıq gəldi, nə danışırsan? Haa, deyir, ata məsləhətlərini saxla özünə. Mənə əsil döyüş tanrısını göstər. Sən başlattın, mən bitirəcəm. Ayda! Ay, amıq! Yox, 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 yox. Can götürüm sonra. Haa, oğullarımı deyir, belə otdun. Göstər mənə kimsən. Hop, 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 budur deyir.
Aha. Bu boyda diğer tanrılar panteonunu yenen, öldüren tanrı budur mu? Diyen yazan yok Tesar'da. Hop. Hop. Budur mu Baldur'u yenen yad tanrı? Ne oldu hala öyle öldürürüm? Ayda. Kamerayı değerim, elə bil. Budur mu Sigrun'u məhv eləyən, Valkirlərin tanrıçasını yenən? Axı keçən God of War'da biz Valkirlərlə də dalaşdıq. Gəl amıq. Gəl amıq. Anı deyir, savaş tutkusu. Döyüş istəyi, hanı? Aha, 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 səbləşmə. Bu nə deyə bu, belə ağac fason bir şey yarandı burada. Haa, əsas deyir, döyüş tanrısını çıxar ortaya. Ayda. Nə oldu? Mən eləmədim. Öz elədi oyunun. Of. Əsr kişi döyüşü belədir bax. Ağıllı da deyir. Amma ağıl zad mənə işləməz deyir. Aa, oğraşa bax. Oğraşa bax, elədiyi şeylərə bax. Birəm belə. Aha, can yoxdur, heç arda var. Aha! Yenmədin amıq. Oy, pis dəydi, bax, bunu yedin. Bunu yedin, qəbul eləmək lazımdır. Aha. Aa, bu təzə bir şeydir, aha, deyim sizə. Bu hərəkəti yox idi. Aha, yenə. Hala, diqqət, diqqət. Aha. Of, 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 amıq, nə vardın? Oğullarımı sənə dirənməməsini anlıyorum, ha? Aa, deyir, başa düşdüm niyə sənə yenildilər. Sən bu da zəif versiyana. Amma mən öz uşaqlarım deyiləm. Oğluna gəldikcə Odinin ona planları var. Aha, əsəbləşdi bax. Oğul söhbəti girən kim ortaya? Əsəbləşdi Kratos. Deyir, Odinin planları var Atreusa. Aaa, bu da bax. Çənəsini qırdıq, dişini çıxartdıq. Əbə, bu da bax, savaş tanrısı. Qan borcun ödəndi sayılar. Görüşərik. Şöylə bu. Biraz qanımızı töktü, çıxdı getdi, dedi qan borcunu ödədin. Demişdim, başarır. Sindri. Sindri ilə Brokdur. Ooo, gəldi cizələr. Nə zor döyüşüydü. Evə, tez olun. Odin Atreus'un yanında. Qan borcu. Qaytardıq. Thor. Thor haqqında məlumat. Magni Modi bunun uşaqları. Nəysə, qısa özət. Bunlar danışmırsa, qısa özət verin. Nə tərsə, cizələr. Deməli, tema nədir? Odin gəldi, dedi, gəlin barış. Aa, gördüm, yeni dostlar tapdı sözünü, zor da. Molnir baba çırpır, ha? Bilsən də biz düzətmişik onu, danışmışdın. Hə, bilirəm. Bəlkə dedin, bəlkə qulaq asmamısan. Azından... Balta baba güzdür, nəsə, nəsə falan eşitmədim. Deməli, söhbət nədir? Odin'dən Thor gəldi, sakit danışmağa. Odin gəldi ki, bəs belə-belə. Sən bildin, Magni Modini öldürdün, məqsəd özünü qorumaq idi. Amma Baldur başa düşmürəm, zırt pırt. Deyir ki, gəl, sülh təklif eləyirəm sənə də. Freyanı mən götürürəm, arxanını çəkirəm. Sən oğlunda Tür axtarmasın. Tür öldü, pisə qutardı. Tür bu arada, mən bildiyim qədər buranın savaş tanrısıdır. Nəysə də, o Odinə qarşı çıxırdı. Vanlar, vanlar dediyimiz istəf eləmirəmsə... Devlər də, yox, vanlar başqadır. Devlərlə əlbir olmuşdu deyə Tür. Ona görə Odin onu həbsə bağlayıbdı.
Şeyle göre, ben bildiğime göre. Ve istemir ki onu azad eləsinler. Buradan sonra da biz razılaşmadık. Biz razılaşmadık. Ve hazır. Bu seni eve götürür. Biz razılaşmadık. Ona göre de dövüşmeye başladık. Thor da geldi. Qan parası deyilen bir şey. Geldi biraz qanımızı töktü. Çıxdı getdi. İşte bu qanım kısa bir özet istediğim. Ve məlum məsələdir ki Atreus'a planları var imiş Odin'in. Bir şey de kaldı ufak balıca. Aesir kapına dayandısa sizin run kıtası nanayı yemiş demektir. Evimi tərk etməm. Elə mi? Peki sən evde yürürken yüzde şərəfsiz səni gəlsə sən deşsə nə olacaq? Heç nə eləyə bilməyəsən, mən deyim. Ya da oğlunu götür və mən də lüzum olduğunu sizi məkanda ağırlayacaq. Mən də sizi bir yerə qoyum, siz gecəliyin qalın orada. Nəysə, deyir ki, Odin oradadırsa və bu qapılar ora açılıbsa, deməkdir ki, sizin o run qorumanız artıq xarab olub, işləməyəcək. Ona görə də gecə dayı qalmağa başqa yer lazımdır sizə. Kratos demiş ki, mən evimi tərk eləməm zad. No, istəsən də istəməsən də tərk eləyəsən. Bu arada burada hardaydı, mən bilmirəm, keçid. Bursa gəzirdiyi qapı açılırdı elə, yoxsa nə? Yoxsa yalandan kurgurduq. Ha, o tərəfdədir qapı, görürüm, bax, fikir verin. Bu yadınızda atsa dünyalar arasında səyahəti falan eləmək üçün, daha tez eləmək üçün, hətta böyük xəritədə daha tez hərəkət eləmək üçün bir şeydir, yəni, yol. Və deyir, bura işləyirsə yol füsyoda, yəni. İçinə bəhməz oldu. Nəysə, deyir, hətta Mimiri də sizə verərdim, amma Kratos razılaşmadı, çünki Mimirə güvənirik. Mimir dedi ki, Odin desə qar ağdı, heç ona inanmaq olmaz. Çünki yalancıdır Odin. Heç bir sözünü yerinə yetirməyib, tutmayıb. Yəni birinə bizə tələ qururdu da. Biz də yemədik. Qardaşım. Mən də sən axtarası idim. Yaralandın mı? Bəs sən? Al, bağla. Tötəşinə, Mimiri. Nə istəyirdi? Aha, deyir, nə? Məni Asgard'a dəvət elədi və kırışan pulunu verdi. Dedi, ona yox dedim. Təbii ki, yəni, məlum məsələ. Diyan, Atreydən nə istəyir ki bu? Zor. Zor demə də, hə, əla. Tirin'i axtarırdın. Desəydim ki, axtarıram, icazə verməzdin. Sən məndən gizlətdin həqiqəti, məndən. Demək istəmişdim, həqiqətən. Amma artıq bilirsənsə görməli olduğum bir şey var. Yox. Ata, mənə prosto güvən göstərmək istəyirəm. Güvən mi? Sən güvənimi sarsıtdın. Onda biraz imkan ver, yenidən qazanım. Bulduğum şeyi, qoy axtardı, tapdığım şeyi göstərim. Ayrıca Odin'i... Ha, nə Odin'di, nə Thor'du sonuncu dəfədir görürsən. Yəni, yenə gələcəklər. İstədiyi zaman evə gəlib məhv eləyə bilərlər bu üçün buraları. Onları yakamızdan çürməyin bir yolu var. Və deyəsən, bilirəm necə. Əfəndim. Oha, hörmət saat. Davay, qılınçları götür. Of, mən o sevdiyim qılınclar. Götür onları. Qəşək. Göstər. Əşyalarını topla. Qəşək, qılınclarımızı qaytardıq. Bu, qapıları açmaq üçün idi. Yadınızdadır, keçən bölümdən. Bu şarik nədir, bilmirəm. Yadımdan çıxıb. Dünyalar arası səyahət, odur. Dən, nəsə yenə var. Nə var amıx orada? Çatışmaya hazırlıq. Zırhın və ekipmanın Kratosun hayata kalmasına yardımcı olmaq üçün savunma, qüvvət və nəmnə verir. Zırhı gör. Ah, bunu veriblər bizə, hə?
5-3, 3-6. Vidarın kudret omuzluğu. Bu qəşəngdi, isti görünür, çox isti görünür, amma bizdə bu daha qəşəng işimizə yarayar. Silahı neynirəm, hə? Levhəm valtası menüsünü aç. Ezici hiddet. Hə, bu bizim çantadakı şeylərimizdə. Hə, bildim. Bilgiləri göstər. Nəysə, bunları bilirəm. Bunları göstərməyə mənası yoxdur axı. Kaos kılınızları, burada nə var? Çerik kabzlar. Bunlar yenidən səviyyəsini qaldırmaq lazım olacaq. O, əvvəlki oyundan qalmayıb da, məlum məsələ. Zırh, deyən, bilək zırhı, sağ qalım sarğıları, bel zırhı. Vsio, elə bu, bir dənə bunu götürdük. Vsio, başqa iş nə? Qəribədir. Çantadan onu götürdük. Bunları da doğrusu. Hazırsan? Getdik. Babat da hazırıq. Tikan nazara bax. Tikanlar özədir. Bu nədir? Qəpik? Qəpiyi niyə götürdü ki bu? Bu görə uşaq bizə nə göstər? Aa, qəpiyi atdı da yəni. Aa, üstü qalsın deyir. Xırda sözündə qalsın deyir. Fimbulverin terim pençəsində. Atırıyorsun peşindən ormana gir. Xiyar gəldi, evi dağıtdı, çıxdı, hələ pulunu da verdi ki, şeydə, özünüz təmir eləyərsiniz. Dəniyə atırıyor, sara getdi. Kaosun qılınçlarını kullanmaq üçün. Aha, qəşək. Bu balta, bu kaosun qılınçları. Deyən, atırıyor, sara getdi. Atırıyor, sara. Hara gedirik? Vəhşi ormandakı köyünə kamp. Deyər, ora çatanda asan olacaq izah eləmək. Aşağı vahşi orman. Siz çöldə olanda Odin başqa nəsə dedi? Hə, artıq Jotunheimin umurunda deyilmiş. Hə, nəhənglər öz sirrlərini saxlaya bilər. O, Ragnarok'un qarşısını almağın yolunu tapıb. Nəyin axıraqsında deyir ki o? Nəyə, siz gedək. Of, bu yeni mexanikada oynan. Burada nə olmuş, evimizin dibində? Bu onların oxları deyil, burada nəsə başqa bir şey var, kimisə oxları var burada deyil, bir-birinə giriblər deyil, indi bunlar millətlər, adamlar, başqa oxlardır. Oha, oha. Nəysə, Ragnarok'u dayandırmaq istəyir Odin, çünki, bir dən gözləyin, Ragnarok, Skandinav mifologiyasına görə Ragnarok bütün tanrıların ölümüdür də, başda da Odin. Odin ona görə qarşısını almaq istəyir də bunu. Haa, burada bunlar təzəd deyir. Rum qıtası bol uzulunca deyir, bunlar bir-birinə girib. Nəsə, nə görürsən? Sadəcə heyvan izləri. Çalışan çalıları tutuşdurmaq üçün elki nişanı al və... Haa, belə yandırırdıq, yadımıza düşdü. Uşaqlar, deməli... Körpü yaz qaldı. Deməli, sizin alt yazıları oxumanıza güvənərək bəzi yerlərə yüngül tərcümə edəcəm. Yəni, nətər yüngül? Tam tərcümə eləməyəcəm. Tam mənanı ya lore dildə izah edəcəm sizə, ya da ki, alt yazılarını tutacaqsınız. Körpü çöküb. Başqa bir yol tapmalıyıq. Niyə bu yola tək çıxdın ki, ay uşaq? Ay, rüyayalar görürdüm. Məni buraya çağırırdı. Yaxşı, yuxular görüb. Ooo, ona bax, o həmən ki iş həyatdadır. Yox, yaxından bax. Haa. Nə vardım mən? Bu nəyədir, nə vardım? Ə, ölüdür bu. Demişdim, yaşayan ölülər var, yaşayan ölülər. Cidən? Kim onları elə asıbdı? Yağmacılar onların düşmənin adıdır. Yeni yaratıq, ayda, nə iski etdi. Ox, necə sevirəm bu qılınzarı, necə sevirəm bu qılınzarı. Dur. Oha, vay anasını, o nə edir? Güclü və təhlükəli bir şey. Ehtiyatda olun. Haa, deyir, tamam, ciddi deyir, şey deyəm. Diqqətliyəm, deyir. Buralarda nə var? Haa, deyir, tapınaq orada, tapınaq yox, kamp, haa. Mən kampla tapınağı səhv saldım. Tapınaq başqa şeydir.
Kamp başka şeydi. Ben buradaki adamla dalaşmak istiyorum. Ana adam. Bu tərəfə çəkdi. Bu nə etsə deyir, sürətlə işləyir. Qəşək. Bilirəm ki, sürətlə işləyir işləməyinə. Mən bura bu sandıq üçün gəlmişdim. Buradan bu tərəfə onsa getməyin mənası da yoxdur. No, həqiqətən, sürət, nə etsə sürətlidir. Fikir verin. Çəkdi, öldürdü, sonra yapışdırdı oradan. Maraqlıdır. Buradan belə hara? Aha, dirildilər. Bunlar... Oha, oha! Niyə dondurdular məni? Dondurdular məni, ha. Oha. Bu körpü nə vaxt çökdü? Ha, mən eləmədim. Amma elə idi də, yəni bu yaxın... Xeyli vaxt. Həh, get görüm. Tapınaq. Tapınaq məbəd deməkdir, hə? Məbədə gedirik. Yadına demişdim, Loki və nəhənglər haqqında cavabları tapacaq, bizə bir şey tapmışıq. Hə, yəni ölmüş olsaydı, Odin bulmasın deyə bir qədər uğraşmazdı. Aha. Aha. Deyir, yadındadır mən demişdim Loki'nin divlər haqqında məlumat verə biləcək bir şey var. Hə, deyir, hə. Deyir, Tür sağdı. Çünki sağ olmasaydı, ölü olsaydı bu qədər şey eləməzdi. Hoppa, bu da yeni mexanikadır. Düşüb qalxmaq qılınclarla yeni bir şeydir əlavə olunmuş. Deyir, o ölü olsaydı Tür. O cün bu qədər əziyyət çəkməzdi onu axtarmaq üçün. Ki düz deyir. Yəni, hal Odin adaka diyorlar, ha? Bu nədir? Qəşək. Bu nədir? Getdik. Bunu belə deyim sizə. Trailerdən də bilmək olur ki, Tür sağdır, salamatdır. Plus da ki, əvvəlki oyundan da bilmək olurdu. Yəni, hiss eləmək olurdu ki, nəsə nitodur. Türün meydə yox, bir şey yox, heç nə yox. Ona görə də məlum məsələ idi ki, bu bölümdə, yəni ikinci God of War'da Tür olacaq, ortaya çıxacaq. Aa, bu nədir? Diqqət! Uşağa bax, havada vur, bir şub. Eşək. Aha. Ha, fikir verin, bu bundan işləmir, düzdür. Bundan, qılınclarla yandırmalıyam birinci. Aha. Biri ölüdür, biri diri. Belə, bu qədər. Vobşim, deyəsən oğlan Tür'ü tapmağın yolunu tapıb. Yetənək ağacı mevcud. Yetənək satın al. Ha. Aha, deməli nəyisə qal... Aa, TP ilə deməli yetənək aldıq. Atreosu boş verək. Leviathan baltası bu. Teknik. Satın alındı. Bunu götürək. Ay, yox, bu var onsuz da bizdə. Alev kamçısı sırasını düyməsinə basar, düşmanları kəsib orta düşək, yanma etkisi uyğula. Bu nədir? Məsafə. Bu nədir? Yaxın döyüş. Kademi yüksətmək üçün çatışmada kullan. Hə, bu yaxşı bir şeydir. Bunu almaq lazımdır. Ya, yox. A! Yox, nə? Devre dışı bax, bırax nədir? Almaq. Ya nə, başa düşmədim. A, satın al. Hə, baxın, görürsünüz, bax, UI, yəni, interfeys elə də rahat deyil. Mən tam tutmadım söhbətləri. Bunlar hamısı bizdə var. Bunları almalıyıq. Qılınclara yaxın döyüş saldıralı, donmuş düşmanlara ek hasar verir. Bunu alaq. Satın alındı. Yenə nəsə ala bilirik, hə. Gəlin də bir dənə də baltayı sönə salaq. Ala bilərik, belə yüngülvari bir şey. Gəlin bunu da götürək. Bu elə bil ki, əlavə gücdür şeylər üçün. Bunları açdım, bu nədir? Bunu asa bilirəm. Happy Yön çəkimi ilə düşmana sapladıqdan sonra... Sapladıqdan sonra? Ha, bu yaxşı bir şeydir. Qılınca atırıq, sonra düşməni özümüzü çəkirik. Bunu görmüşdüm, trailerdə görmüşdüm, yəni gameplay videosunda görmüşdüm.
10 dəqiqəlik gameplay videosunu bu arada. Yəqin ki baxmışdınız. Danışır da ki oyunu necə yazmışıq falan. O barədə. Deyir bu burada deyildi deyir axırıncı zaman ora gələndə. Qəşək. Savaş tanrısı oldum belədir də. Dediyim kimi, Tür devlərin müttəfiqi idi və onu tapsaq bizim tərəfimizdə olacaq. Kim olduğumu bir tək o bilə bilər. Yaşayırsa bulmamız mütləqdir. Nə bilirsən deyir, yaxında görəsən. Deyən bu hara tullandı ki? Deyən bunu arır. Sən haradasan amıq? Bu hara getdi, yuxarı qalxdım gözlə. Hə nə olub? Yuxarı qalx, mən aşağı düşməməliydim, yuxarı qalxmalıydım hə? Sonra bu nədir? Bunu geri qaytarmaq lazımdır. O qədər bəsit. Getdik. Düşünmək lazımdır. Bu oyunda belə deyim, düşünmək lazımdır. Prosta düşmənlərə sapla qılıncla sağ sol elə söhbət deyil. Aha, yadıma düşdü bu. Bu nədir? Gözlə, bunu belə atırıq. Bunu da belə atırıq. Qırdıq. İp sərbəst qaldı, pisə. Bunu ara qaldırıq, yuxarı. Hə, sürüşmək üçün bir növ şey. Pisə, başa düşdüm. Getdik. Nə deyirsən? Deyir, bilmirəm uşaq nə tapdı, amma deyir, sübutum var. Buraya qədər gəldik, görək nə deyir. Yəni, uşaq deyir ki, mən sadə sübut eləyəcəm özümü, həm də sübut eləyəcəm ki, türü tapmalıyıq. Çox ölü var burada. Yola davam eləməliyik. Alev kamçısı. Kaosun klinçlarını ateşə vermək üçün düyməsini hızla bas. Hızla? Həmən ardınca ateş saçan bir saldırı yapmaq üçün... bu... Aha, amıq imkan verdin, Aha. Ohohohoho, bu nə zordur, deməli, Leviathanda gərək basılı saxlayasan. Leviathanda, yəni baltada. Bunda gərək amma tez-tez basasın. Oh, kayfdır, kayf. Məsi, get də, yenə... qardaşım, yenə nə oldu? Nəsə bir şeydir. Buna bax, amıxa bax. İkinci səviyyə bizə istinə eləməz, düzdür. Məhz eləmə, kompüterin üstünə çıxma. Arxana bax, öpürəm. Bu qılınclarla necə öldürür, qoy gözü yorum. Köhnə savaş tanrısı stilində bir qətliam idi yəni. Bu belə, bu belə, bu belə. Aha, o dəydi, o pis dəydi. Görən onları geri qaytara bilirəm. Ya o güc kimi açmalıyam onu. Vuranmadım. Yaxın məsafə lazım. Mən elə bildim çırpacaq onu. Yaratıq nəyi yeniləndi. Aha. Balta lazımdır burada. Bu da belə. Vso? Atrey, hardasan? Bunu da götür. Bu nədir? Kimisi öldürüblər, bu heç. Bunu yandırırıq. Naha, oradan keçəcəyik. Oradan keçiriksə, gözlə, birinci buralara baxaq, görək. Bu arada, havadan tullanmaq üçün o havadan ölüm söhbəti. Gərək belə qaçmaq lazımdır, sonra R1-i vurmaq lazımdır. Mən prosto orada səhv elədim. Növbət dəfə yoxlayarıq. Məhzə get klaviyaturdan. Nəhlət şeytana bir şey arada girdi. Məhzə mən çəkiliş elədiyim vaxtı dayandırsan çəkilişi, səni viskasız qoyacam. Qalasan ac. Fimblewinter əlimizdə tüm yaralı büyülərin içini edərkən yeni dəhşətlər ortaya çıxarması harika deyilmi, deyir. Çomağa hazırlıdır. Oha!
Zərbələri geri qaytarmaqda yaxşı deyiləm hələ ki. No. Öyrənər. Öyrənər Septim sizin xətrinizə. Deməli gözdə. Burada nədir? Bu nə deməkdir? Amma xoxu görüm. Öldür. Qış adamını. Hə, evet, sözdün. Kimdən danışırlar? Kratos Tepe. Qış adamı kimdir? Öldür qış adamını. Burunları yağmazlar yazmış kimi duruyor. Qış adamı dedikləri kim bilmirəm. Amma bu ara bayağı azıtdılar. Hər kimsə yağmacıları epey qızdırmış olmalı. Yağmacılar bizim döydüyümüz düşmənlərdir. Amma onların sağ versiyalardır. O bizlər ölüdür. Ölü yağmazlardı. Onu da yəqin onlardır. Ha, xeyli irəli getmiş idir. Aha. Davay. Güllələ. Nista. Yadımdan çıxmışdı bu gədənin Nistası. Aha. Oha. Aha, yenə yadımdan çıxacaq. Zərbələri geri qaytara bilirsən, Septim. Yadımdan çıxır həmişə buna. Alovla bu arada zərbələr indirdikcə şey deyəsən gec yığılır. Bu nədir siz deyin? Rəqibləri R3 vurub öldürmək söhbəti. Orada şkala var axı, canların altında ağ şkala var. O dolanda elə bil ki oha, nə var bunlar, ala bunları. O dolanda rəqibləri vaxtından əvvəl öldürə bilirsən. Bu nədir? Deyir, çox qəlliyam görmüşdüm, amma səhər, o nədir? Uf! Uyda, bu nədir ala? Dayan, bu at da adamdır, nədir, avcı? Oha, kentavr! Gizəmli avcıyı bulduq, dayan ala! Bu şey de kentavrdır. Kentavr yarı adam yarı at olan. Məlum məsələ görünür də yarı atdır. Bunlar nə gəzir ala bunlar? Bunlar buynuzları deyir parlayır. Ola bilər ki zəif nöqtəsidir. Day bilmirəm. Davay. Üstü zəif nöqtələrin boynuna parlayır ki nişan alaraq silahını fırlar. Oha, nə babat dəydi? Qəşəy. Qalxan kırıq olduğundan saldıran kaçamaz. Qalxan qırıldı? Nə? Qalxan qırılır burada? Oha. Qalxan qırıldı, dayan, mən şokdayam. Qalxan ya qırılsın ki burada? Qəşəy, ata bala. Ha, qalxan bloklaya bilmirəm axı, hə. Ancaq qaça bilirəm. Ayda! Qəşək. Bir dənə davay buynuzlarından yapır. Of, nə öldürdük, nə öldürdük. Fimblewinter Flare, the raiders door note and barging in, and now Stalker's playing in our woods. Mimir deyinir öz-özünə. Deyir ala, nə oldu day bugün? Leviathan baltasını gücləndirə bilik. Hafif runik saldırı. Leviathan baltası üçün. Ayazlama. Qoşduq bunu. Bunu nətər işlədirlər? L1. Yaxşı. Bu nədir? Ağır runik yoxdur. Bu nədir kalkan? Kalkan qırıldı. Kırıq mühafiz kalkanı saldırıları bloklayamaz. Mühafiz kalkanı deyəsən bu Spartadan gələndir. İradə yöndə. Qırıldı bu. Onu 100% təmir eləmək lazımdır. Şey, Sindrizad yəqin təmir eləyəcək bunu. Ya yox, ya necəsə təmir eləyə biləm özüm. Qıyasla. Yəni, bir heç nə yoxdur. Seçmir heç nə. Gözdə, hiddət nədir? Spartalı öfkəsi heç bunu bildik.
Bunun səviyyəsini qaldırmağı necə edirik? Bunları deyəsən şeydə Sindri ilə Brokda eləmək lazımdır, yoxsa səhv eləmirəmsə hə. Ya buradan eləyə bilirik. Mən bir dənə yoxlamaq istəyirəm də, buradan eləyirlər ya yox. Yadımdan çıxıb çünki. Otomatik kuşan bilgiləri göstər. Otomatik kuşan nədir? Yox, otomatik kuşan şeydir. Bildim, bizim yerimizə seçir build'ı seçməyi, qoşmağı. Yəni, baltak kusanılmışkən hafif runik saldırısı yapmaq için L1 düyməsini basılı tutarkən L1 düyməsinə baxaq. Qəşək, başa düşdüm. Getdik. Baba. Anamın verdiyi qalxan. Hattor deyir, ziyan vermişdi, indi xarı qırıldı. Bəlkə düzələr çarəsinə baxar. Sonra ola bilər. Ayda, gəl buradan girə bilərik. O hasarı, daha doğrusu o qalxanı fey vermişdi bizə. Yeni irfan tomarı. Soluq tanrı. Neysə, istəsəz oxuyarsınız. Soluq tanrı. Tamam eləyək. Bu nədir? Buradan belə, buradan. Buradan ara, buradan nə var belə? Can. Niyə burada ayağa atırək? Yaxşı. Yadında da məbəd var idi, devlərin hekayəsini danışan. Soldakı yaradılış, sağdakı da sonrasını göstərirdi. Xeyri gördük, borca. Sən deyim, onlardan daha çox var imiş. Yadınızda da şəkillər var idi, şəkillərə baxırdıq. Bu deri yıxılıb deyir. Amma məbəd o tərəfdədir. Yaxşı, məbəd gedənə qədər bir dənə ora baxıq, görək, nələr çıxırıq. Deyir, daimi deyir, buralar dağılır. Fimbulwinter hər şeyi məhv eləyir. Daşı daşın üstündə qoymur. Deyir ki, yadındadır devlərin məbədində. Solda onların keçmişini, sağda da gələcəyini göstərir. Deyir, sən demə, davamı var imiş. Yadınızdadır biz Kratosun orada uzanmağını, Atreyd onun qucağını alıb, deyəsən, ağlamağını görmüşdük. Demişdik ki, Kratos öləcək. Hələ bilmir, ölür, ölmür, qalır. Bir dəfəndə... Aha, ağac burada qoymur. Onda burada birinci baltayla ağacı qırmaq lazımdır. Bu deri işə yaraya bilər. Sonra da deri edirik, atırıq bunu kənara. Yol açıldı, hadi. Bu şeylər, balaca kitabçalar. Hamısını açmamışdıq bunların özdə. Bunun əsaslarını açmışıq, hekayəni bilmək üçün. Oh, canavar. Bir də at. Baxsan. Hoppa. Nağardın amıq. Bu sarı rəhtə kraska bizim başımızda da vardı. Ooo, bu yeni bir şeydir deyir. Hadi. Atreus, dur. Mən inanmıram ki, gözləyəcək sən. Fikir verin Kratosun qarnındakı çapıq. O, Zevsin. Ya deyəsən, özünü öldürmək istəyəndə əvvəlki bölümlərdə, PlayStation köhnə Spartada. Spartada olan vaxtında. Ya özünü öldürmək istəyəndə, ya da ki, Zevsin silahının. Bura nədir? Sadəcə devlərin görə biləcəyi bir yer. Bu məbədlərdə hekayə danışılır. Amma əsas hekayələr, gizli hekayələr. Onlar burada gizlənilmişlər, içərdə. Yadında Skoll və Hatin hekayəsi, kurt devlər. Odin Ragnarok'u kontrol etmək istəyirdi deyə onları tutubdu. Yadımdadır. Amma hekayədə o qurtarmır ondan da. Bax, burada devlər gəlir, Skoll və Hatin'i qurtarır. Hür mü? Bu keçmiş yoxsa gələcək? Nə zaman baxdığına, baxır nə vaxt baxsan. Bir döv kimi baxdın, dedim. Bax, qurtlar təhlükəsizdədir, aradasa Vanaheimda. Görsünüz orada onlar, günəşlə ayı qovurlar. Bax, ayı uğurradı kimsə, necəsə, Atreus.
Baxın. Hatchin'in kovalayacağı bir şey yox. Aha, nəsə başa düşmədim. Kimdir, nədir bilmirəm. Amma bir gəlib ayı qurtarır. Sonra da ay günəşi kapatıyor. Tam tutulma. Görməyəli 100 qış olmuşdu. Amma sonra bir oku kovalıyorlar və işləri normalə dönüyor. Bu bizim işimizə nə dəxlisi var? Oraya gedirik. Bax, bu Ragnarok'dur. Odin, görürsüz, kim Odin'a karşı adamları dövüşe çıxarır? Tür. O demektir ki, Tür yaşayır hələ də. Düzdür? Mimir. Bu ola bilər. Odin Tür'ün öldüyünü söyləmişdi. O zaman bana güvenirdi. Ya da mən elə bilirdim. Bəlkə öldürməyibdi. Bəlkə bu zaman personlardasa gizlədib. Yenə də eyni şeye döndük. Bəsdir. Evə gedirik. Gözdə, son bir şey göstereceğim sana. Bu buradadır. Hə, o da oradadır. Deməli deyir ki, iki dənə canavar, biri ayı, biri günəşi qovalayır. Odin onları gizlədir ki, Ragnarok idarə eləsin. Amma onları azad edir divlər. Azad edəndən sonra kimsə ayı gəlir, oğurluyur. Ona görə də o canavarın biri tutacağı bir şey qalmır. Ondan Ragnarok üçün. Sonra təzdən kimsə ayı geri qaytarır, xilas eləyir. Ayı da xilas eləyəndən sonra günəş tutulması baş verir. Sonra Ragnarok başlayır. Ragnarokda da Odin'a qarşı ordunu Tür başçılıq eləyir orduya. Yaxşı, davam eləyir. Bu nədir? Başqa nə göstərsin? Bu nə? Bulduğum hər şey. Demək olar ki, hər şey. Ha, balaca şarik nədir? Məhsə eləmədə çıxmadan olar stonsuna. Aa, dev işçiliyi. Yenə mi Jotunheim'a gedəcək? Yox, bunu məbəddə tapdım. Bir məbəddə. Neçə dən əsnə getmisən? Məbəddənin birində deyə tapmışam. Şey, hamısına? Yəni Midgard'da tapdıqlarım hamısına. Bilmirəm nədir. Amma önəmli bir şeydir. Bunların hamısı kimi. Məbəddənin içində birində olanda deyir, Tyr'in tutsaq tutulduğu bir yeri gördüm, amma bilmədim haradadır. Digər məbəddərdə də ipucuları var. Qara duman, kanayan topraqlardan danışırlar. Amma çözə bilmədik. Biz çözə bilmədik? Nə? Sindri də vardı, deyir. Bax, istədim deyə gəldi. Onun ideyası deyildi yəni. Sadəcə arxamı qoruyacaq biri olsun dedim. Şiyə bax, niyə səbləşsən, hə? Oğlum məntiqli qərar eləyib. Özündən başqa adamı götürüb. Qara duman. Qanayan torpaq. Muspelheim ola bilməz. İnanmıram. Odin'in sözü o həmin diyarda keçməz, amma qanayan torpaq dediniz aklıma mədən gəlir. Cücələrin diyarı. Svartalfheim, hə, yaxşı təxmin. Mədənləri qara duman basar və Odin sopası da uzun zamanda cücələrin sırtında. Bulduq o zaman. Sir Svartalfheim də mədəndə həbs edilmiş deyir. Hə, nə qayırıq? Gedirik Tür'ü xilas eləməyə. Qaytardıq ona şarikini. Evə gedirik. Xiyar sənsən, Kratos. Evə gedirik nədir? Lom paket. Yenə bunun bu, nə deyimək sizə, bu keçiliyi. Evlad, Tür'ü aramayı düşünsək bilə, bizi Svartalfheimə necə ulaşdıracaqsın? Odin diyarlar arasındakı yolcuqları engəlləyib axı, bilirsən. Sindri'nin o konuda bazı fikirləri varmış. Sindri'də fikir bu oldu, deyir. Deməli, söhbət nə oldu? Deyir, Tür ipucuları var imiş. Deməli, bizim bu oğlumuz Sindri ilə bir yerdə məbəddləri gəzib ipucuları yığırmış və ipucular deyir ki, qara duman və yer qan olan, yəni torpaqlar qan olan yerdədir haradadırsa Tür, məhbus şəkilində. Qara duman dediyimiz şey sadəcə məbəd ağlımıza gəlir, çünki orada məbəddə qara duman olur, qazıntılar apardıqsa, nəm kömür zat falan zırpırt. Bir də ki, Mimir dedi ki,
qan torpaq, qanlı torpaqlar o deməkdir ki, yəni Odin onsuz da çoxdandır cücələrin başına oyun açır. Ona görə yer qana böyanıb necə deyərlər Odinin poxlarına görə. Hə, yer çatdı bura. Əslində ora düşməliyik, amma ora düşəcəyik əlbəttə ki növbəti bölümdə. Bu bölümü burada bitirirəm. Bu bölüm epik bölüm idi. Thorla dalaşdıq, Tyrin sağ olduğunu təxmin elədik, zırt-pırt. Biraz gələcəyə bağlı bu kehanət haqqında yeni məlumat öyrəndik. Və öyrəndik ki, Odin dünyalar arasında səyahəti bloklayıb, amma Sindirinin nəsə bir yolu var. Bu bölümü burada bitirirəm. Like atmağı, rəy yazmağı, kanala abunə olmağı, bildirişlər açmağı unutmayın. Bir daha hatırladım ki, bizim seriyanın sponsoru Kral Games. PlayStation oyunları tapa biləcəyiniz ən sərfəli, ən keyfiyyətli məkanlardan biridir. Hətta deyərəm ki, tanıdığım yeganə məkandır. Və sizə tövsiyə edirəm ki, bir göz atasız mağazaya baxasınız. Məncə sizin zövqünüzə uyğun orada oyun tapa biləcəksiniz. Münasib qiymətə. Kral Games link rəydədir. Mən isə sizinlə bir daha sağollaşıram. Növbəti videoda görüşənə dək.